Sağlam qidalanmaq, sağlam həyat tərzi sürmək, bədəninizdə sağlam ruhun olmasını istəyirsinizsə, hər gün mütləq su içmək lazımdır. Səhər yeməyindən əvvəl bir və ya iki stəkan su içmək həzm yollarında toplanmış toksinləri təmizləyir və orqanlarınızı işə başlamaları üçün xəbərdarlıq edir. Bunu səhər yeməkdən 20 dəqiqə əvvəl edin. Günə məsələn qəhvə içərək başlamaqdansa su ilə başlamaq daha sağlamlıqdır. Həmçinin əgər ilik və ya isti halda hətta yarım limonun suyunu əlavə etsəniz bağırsaqlar hərəkətə gələr. Suyun qəbizliklə mübarizə üçün mükəmməl və sadə bir dərman olmasının altında yatan səbəb də budur. Səhərlər yuxudan oyananda şişkinlik varsa xüsusilə tövsiyə edilir. Əgər üzünüz və ya göz, qapaqlarınız şişibsə böyrəklərinizin işə başlamasını təmin edəcək. Açsız, yoxsa susuz? Aclıq hiss etdikdə əslində susamısınız. Bunu heç bilirdinizmi? Bəzən orqanizmimizin bizə göndərdiyi siqnalları düzgün şərh etmirik. Xüsusilə çəkiyə nəzarət etməyə çalışırıqsa, bu daha da vacibdir. Bu səbəb ilə çox sadə bir təklif var. Hər yemək istədikdə bir stəkan su için. Əgər bir neçə dəqiqə sonra hələ də aclıq hiss edirsinizsə, yemək yeyə bilərsiniz. Bir çox hallarda aclığınızın asanlıqla aradan getdiyinə siz çox təcrübələnəcəksiniz. Əgər yeməkdən yarım saat əvvəl bir stəkan su içsəniz, yemək zamanı susuzluğunuzun qarşısını almaqla yanaşı, həddindən artıq yemək yeməyin də qarşısını alan doyma hissi yaranacaq. Yemək yeyəndə çox su içməyin. Gün ərzində su içmək vacibdir. Yemək vaxtı su içməkdən tamamilə uzaq durmaq lazımdır. Çünki su, maddə mayələri ilə qarışıqlı əlaqəyə girir ki, bu da həzmi pisləşdirir. Həmçinin uşaqların aclıqlarını da azaldır. Əgər duzlu və ya soslu bir nahar edirsinizsə, bir az su içə bilərsiniz. Hər yeməkdə salat və ya tərəvəz şorbası kimi təzə qidaları daxil etmək bu səbəblə faydalı ola bilər. Duz istehlakını azaldın və yeməyin həzmini asanlaşdıran bir bitki çayı ilə başa çatdırın və suyu yeməkdən əvvəl için. Yatmazdan əvvəl bir stəkan su için. Günə su içərək başladığınız və günü eyni zamanda bir stəkan ilə illik su ilə başa çatdırmalısınız. Bu bədəninizi dincəlmək üçün hazırlayır. Müalicəvi bitkilərlə hazırlanan bir çay daha yaxşı təsir göstərir. Gecə ərzində tez-tez tualetə qalxanlar, sidik qaçırma problemi olanlar və uşaqlar bu tövsiyəmizi tətbiq etməlidirlər. Bir dəfə bol miqdarda su içməyin. Gün ərzində su içməkdə məqsəd fasilələrlə kiçik dozadır. Böyük həcmlər yox. Xüsusilə isti havalarda və çöl şəraitində işləyənlər buna diqqət etməlidirlər. Soyuq, isti yoxsa ilıq. Səhrada belə insanlar isti çay içirlər. Çünki bu tərləmələrə, bununla da yenilənmələrə kömək edir. Bu səbəbdən niyə ilıq və ya isti su içməyin lazım olduğu aydın olur. Heç bir şəraitdə soyuq su içməyin. Çünki həzm üçün lazım olan təbii temperaturu dəyişdirərək həzmi sistemə təsir göstərir. Nə qədər su içməliyəm? 1 litr yarım, 2 litr, 3 litr. Siz öz bədəninizi öyrənənə qədər dəqiq bir rəqəm deyə bilmərik. Yayda ehtiyacınız olduğu miqdarda, qışda ehtiyacınızın miqdarı fərqlidir. Uşaqların ehtiyacı yeniyetmələrlə eyni miqdarda deyil. Eyni zamanda çox tərləyən bir insanla tərləməyən insan və vegetarian heyvan xəstəli zülallarla qidalananların su ehtiyacı fərqlidir. Başlanğıcda davamlı su içmək çətin gələ bilər. Amma bir dəfə başlayanda orqanizmin ehtiyacı olan maye miqdarını tələb etdiyini görəcəksiniz. Su içmək bir çox insan üçün çətindir. Burada çox sadə bir məsələyə diqqət etmək lazımdır. Suya biraz təzə limon, suyu bir neçə damcı şəkər tozu əlavə edin. Bu sadə üsul suya kalori və başqa maddələr əlavə etmədən ləzzətli limonad dadı verəcəkdir. Digər bir variant isə bir damcı sitrus bitki yağı, portağal, limon, greyfurt, naringi əlavə edilməsidir. Həmçinin bitki çayları da təbii suya yaxşı bir alternativdir. İndi isə su haqqında əlavə faydalı məlumatlar. Bədəndə qida və tullantıları daşıyır. Bədəndən toksinləri və tullantıları çıxarır, böyrəkləri qoruyur. Bədən üçün lazım olan molekulların quruluşunda yer alır və onları qoruyur. Metabolik reaksiyalarda iştirak edir və lazımi mühiti təmin edir. Fiziki fəaliyyətini artırır, əzələ quruluşunu dəstəkləyir. Bətrindəki dölün ətrafını əhatə edən oynaqlarda və göz içi, onurğa, beyni və hamiləlikdə
aminiotik kisədə yağlayıcı və dəstəkləyici bir rola malikdir. Bədən istiliyini tənzimləyir, yəni dəridən tərləmə edərək bədəndən artıq istiliyi çıxarır. Qan həcmini qoruyur, bədən pH-i tahalını tarazlaşdırır. Qan həcmini qoruyur, arıqlamağa kömək edir, dərini nəmləndirir və şıqlandırır. Həzmi tənzimləyir, selülit meydana gəlməsini azaldır və qarşısını alır. Soyuq dəymə, infeksiya və febril xəstəliklərində suya ehtiyacımız artır. Bu dövrdə artan su istehlakı bədən istiliyinin sabitləşməsi, ekspektoran təsirləri sayəsində daha tez bərpa olunmağa imkan verir. Səhər ac qarından limonlu su içməyin insana inanılmaz faydaları. Səhərlər ac qarına ilk olaraq ilik limonlu su içməyin arıqlamağa faydalı olduğunu hər kəs bilir. Bəs bu arıqladıcı keyfiyyətdən başqa digər faydalarını da öyrənmək istəyirsinizmi? İmmunitet sistemini gücləndirir. Vitamin C xəstəliklərə qarşı qoruyur. Həzmi asanlaşdırır, toksinlərdən xilas olmanıza yardımcı olur. Limon suyunun həzmi, rahatlaşdırma özəllikləri, refluks, qəyirmə, köp kimi həzimsizlik əlamətlərini rahatlatmaqda yardımcı olur. Limon suyu sidiyin miqdarını artıraraq istənməyən maddələrin bədəndən atılmasını təmin edir. Limonda olan mineral və vitaminlər bağırsaqlardakı toksinləri gevşədir, daha tez atılmasına yardım edir. Dərinizi gözəlləşdirir. Limondakı C vitamini dəri üçün faydalıdır. Hər gün müntəzəm olaraq limonlu su içmək dərini gözəlləşdirir. C vitamini sızanlığa səbəb olan bakteriyaları öldürür. Hətta yaşla bağlı dəridə ortaya çıxan çizgilərin üzərinə birbaşa limon suyu sürtə bilərsiniz. Arıqlamağa kömək edir, aclıq hissini azaldır. Bədənin alkali kala gəlməsinə yardım edir. Mütəmadi olaraq limon suyu içmək şişmə və ağrıların əsas səbəbi olan oynaqlarınızda yığılmış uroloji asid də daxil olmaqla bədənimizin asidik olmasını əngəlləyir. Qaraciyəri təmizləyir. Stresslə mübarizədə kömək edir. Stres bədəninizdəki C vitamini çox tez yox edir. Limondan alacağınız C vitamini bədənin stresdən dolayı zəifləməsinə əngəl olur. Enerji verir, ruh halınızı yaxşılaşdırır. Limon bədənimizə daxil olduğunda enerji verir. Limonun qoxusu da enerji vericidir. Narahatlıq və depressiyanı azaldır, sağaldır. Limonun tərkibindəki C vitamini oynaq, sümük və əzələ toxunmasının sağalması üçün bir önəmli qidadır. Nəfəsi təzələyir, limonun ağız qoxusunu yox etməklə yanaşı diş ağrıları, diş əti iltihabına da faydası var. Limonlu su içmədən dişinizi fırçalayın ya da içdikdən sonra fırçalamaq üçün bir müddət gözləyin. Limonlu su içdikdən sonra ağzınızı təmiz su ilə yuyun. Limfa sisteminə su qazandırır. İllik limon suyu bədənimizin itirdiyi suyu geri qazandırır. Əgər bu gündə yeni məlumatlar əldə etdinizsə, Taş kanalına abunə olmağı və videonu like etməyi unutmayın. Hər həftə yeni videoda qarşınızdadır. İzlədiyiniz üçün təşəkkür edirik. Növbəti videolarda görüşənədək. Sağ olun.